Ötən gündən bölgələrdə avtovağzallar gücləndirilmiş iş rejimində çalışırlar. Bayramın ardınca yaşanan sıxlığın fonunda şimal-qərb bölgəsindəki vəziyyəti ötən gün diqqətinizə çatdırdıq. Cənub bölgəsində yaşananları isə növbəti süjetdə biləcəksiniz. Dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni il münasibəti ilə ölkədə elan olunan 5 günlük bayram tətilindən sonra istirahəti rayonlarda keçirən insanlar bugündən paytaxta dönürlər. Cəlilabad avtovağzalında da sərnişinlərin rahatlığının təmin olunması və sərnişin sıxlığının tənzimlənməsi məqsədi ilə ehtiyat avtobuslar xəttə buraxılıb və eləcə də bütün zəruri tədbirlər görülüb. Avtovağzal ərazisindən fəaliyyət göstərən avtobusların hərəkət təhlükəsizliyinə də xüsusi diqqət artırılıb. Əlavə reyslər açılmışdır. Əgər adi günlərdə 5-6 reys olursa, hal-hazırda məsələn 15-16 reys sərnişin biz hardasa yola salırıq. 3 qat. 3 qat sərnişin axını var. Sözsüz ki, buna qarşı da bizim tədbirlərimiz var. Bayram günlərinin xoş övqatını çorlaya biləcək hadisələr olmasın deyə negativ hallara qarşı daşıyıcılarla ayrıca söhbətlər aparmışıq. Onlara marifləndirib tədbirləri görülmüşdür. Sürücülərin sözlərinə görə biletlər kassalarda satılır və süni qiymət artımının olmaması üçün xüsusi nəzarət edilir. Sərnişinlər də bilet almaqda çətinlik çəkmədiyini deyirlər. Cəlilabad rayonu Buravar kəndinə gəlmişdim. 5 günlük tətil Azərbaycan Respublikasının həmrəyli günü münasibəti ilə işimlə əlaqədar yenidən öz təhsil ocağıma gedirəm. Gəldim avtovağzalları rahat yerimi tutmuşam. Əvvəllər bu qədər rahat deyildi, çünki əvvəllər əlavə xərc çəkmək lazım idi. Çünki yol taksiləri, kiçik balaca maşınlarla sedanlarla getmək lazımdır. Amma şükür Allaha olsun ki, indi avtovağzalda bu şərait yaradılıb və həqiqətən də yaxşıdır. Gəldim 5 manat 10 qəpiyi verdim, biletimi aldım. İndi gedib özümə yer tutub maşında rahat, konfortlu maşınlarla çıxıb gedəcəm inşallah. Burada bu günləri 4-cü maşını mən çıxıram. Çox gözəl, əfəv ruhu ilə zapas maşınlarımız da var. Heç bir narazıçılıq yoxdur. Çalışırıq ki, yerimiz 20 nəfərdir. 20 nəfərdə götürürük. Avtovağzal rəhbərliyindən aldığımız məlumata görə, günün birinci yarısında 180-ə yaxın sərnişin paytaxt və bölgələrə yola salınsa da, bu rəqəm axşam saatlarına dək 300 nəfəri ötüb. Əyyub Türkay, Samir Qurbanov, Zahid Aydınoğlu, Cəlilabad.